Yo, kök deyil mi? Heç artıq çəkid almamışam. Sadəcə bir bağlaca köpüm var. Belə sözləri biz çox tez-tez eşidirik. Bəzən də elə olur ki, bu köp məni elinə rahat edir ki. Bilmirəm, ötkisəm ağrıyır, yoxsa qara ciyərim ağrıyır. Amma əslində bunun bambaşqa səbəbləri var. Hansı səbəbləri var? Bax, diqqətlə izləyin bizi. Odur ki, bütün bu suallara cavabı məhz bugün sizin nəzərinizə çatdıracaq. Beləliklə, Dilə Məkanın ən baxımlı, sevilən, mətbəx verilişi olan anamın yeməyindən yoxdur, artıq başladı. Bildiyimiz kimi, artıq girişdə də bunu xüsusi olaraq vurguladığım kimi, bugün köp və köp xəstəliklərindən danışacaq. Nəyə görə köp əmələ gəlir? Köpü yaradan qidalar hansı qidalardır? Ümumiyyətlə, köp nədir ayrılıqda? Köp nəyə deyirlər? Köp nədir axı? Nə deməkdir? Bu terminlər haqqında ayrı-ayrılıqda açıqlamalar edəcək və təbii ki, bunun üçün bizim bir ekspert, mütəxəssis qonağımız da var. Bugünkü qonağımız fizioterapeut. Doktorumuz, həkim Sadıq bəydir, Sadıq Salamovdur. Sadıq bəy, xoş gördük sizi. Təşəkkür edəm, oğlum. İllərin praktikası, illərin işi, bütün bunlar hamısı özünü göstərir. Və bugün Sadıq bəy bizə qonaq gəldiyi zaman, verilişdən öncə, biz təbii ki, bir Azərbaycanlı olaraq ilk əvvəl biz nəyə üstünlük veririk? Çaya. Sadıq bəyə təklif etdim ki, Sadıq bəyəm, çay süzümümüzsə, dedi, daha süzmüsən, daha məhsində mən içmirəm, amma daha süzmüsən içərəm. Dedi, yaxşı, nəyə görə çay içmirsiniz? Deyir, yalnız mən bitki çaylarına üstünlük verirəm və o bitki çaylarından da hər gün içdiyim nanə ilə bədrəncin qarışığıdır. Bu da ki, həm əsəbi sakitləşdirir, həm də həzmi rahatlandırır, köp mənə qarşısını alır. Aha, Sadıq bəy, ümumiyyətlə, köp nədir? Köp nədir? Gəlin, bundan başlayaq. Mən də tamaşaçıları salamlayıram, sizə də təşəkkür edirəm mənə dəvət elədiyinizə görə. Biz sizə təşəkkür edirik ki, qızıl vaxtınızdan ayırıb bizə qonaq gəldiniz. Köp nədir? Bu çoxlarını maraqlandıran bir sualdır. Son günlər çox populyar bir mövzudur. Köp bağırsaqlarda qazın toplanmasıdır. Meteorizm, biz buna tibbi dildə meteorizm deyirik. Və çox adamlar bundan əziyyət çəkirlər. Bu meteorizmdən çox adam əziyyət çəkir. Bəli. Bu nə üçün olur? Köpü yaradan çoxlu səbəblər var. Birincisi, məsələn, bağırsaqda parazitlərin olmasıdır. Qastrit, kolit, duodenit, pankreatit, yəni mədaltı vəzin iltihabı, xolesistit, öd kisəsinin iltihabı, daşlı və daşsız xolesistit, yəni öd kisəsində daşların olması və yaxud öd kisəsinin iltihabı. Bunlar hamısı və bir də nevrozlar. Nevrozlar da köp yaradır. Bir də öd kisəsini çıxardandan sonra da bəzi adamlar elə bilir ki, öd kisəsini çıxartdım, ondan sonra işim rahatlandı. Xeyr, belə deyil. Ödü olmayan adamlarda həzm rahat getmir, ona görə də onlarda daha çox köp məmələ gəlir. Sonra bir də olur, mədə bağırsaq sistemi orqanlarında onkoloji xəstəliklərin olmasıdır ki, bu da köp yaranmasına səbəb olur. Bir də əsas məsələ odur ki, oğlum, qidaya fikir vermək lazımdır. Məsələn, köpü yaradan qidalar var, hansı ki, ondan istifadə eləmək. Hər kəs özü öz orqanizmini yaxşı tanımalıdır da. Nə yiyəndən sonra köp yaranırsa, onu yeməmək lazımdır. Birinci növbədə, məsələn, paxlalılar köp yaradır. Lobya, noxud, mərci, bax, bunlar köp yaradırlar. Sonra təzə və isti çörək. Və bir də isti bulka məmulatları. Axı, biz millət sevirik. Sadıq bəyəm, çox-çox üzr istəyirəm. Bax, dedik ki, biz dənli bitkilərdən, yəni paxlalılardan, lobyadır, noxuddur, yəni bu növdə olan paxlalılar. Bəs orada bir qayda var. Məsələn, onlar düzgün şəkildə hazırlanarsa, yenə köp verə bilərmi? Məsəl üçün, yəni düzgün şəkildə hazırlanarsa nə barədə? Məsəl üçün, noxudu standartına görə, yəni hazırlanma qaydasına görə, texnologiyasına görə hazırlanmamışdan 8 saat əvvəl onu suda saxlamalısan. 8 saat ərzində o suyu tam olaraq canına çəkir və tərkibindəki qazı kənarlaşdırır və özü tam sağlam şəkildə bir meyvə olaraq qalır. Və bundan sonra onu bişirəndə o da mədəyə köp verə bilməz. İndi bilməz, sual qoyuram burada. Noxudu yaxşıdır ki, məsləhət görürəm ki, sirkəli suda istadasız. Bəli.
Bəli, bəli, onda o artıq köp verməyəcək. Yəni ki, belə texnologiya, hər bir şeyin texnologiyası var. İndi siz də bu işin texnologiyasını bilirsiniz. Hər bir yeməyi bişirəndə onun texnologiyasına əməl olunsa, təbii ki, o köp verməyəcək. Bilirsiniz, bir də adamlar son zamanlar, xüsusən də gənc nəsil adamları, daha çox belə ayaqüstü yeməklərə üstünlük verirlər. Nə deyirsiniz buna? Fast food, milli dildə atüstü yeməklər. Ona görə bunlar da təbii ki, köp yaradır. Bir də qazlı içkilər, həddən artıq qazlı içkilər istifadə olunur. Qazlı və rəngli içkilər, sonra energetik içkilər, pivə, kvas, bunlar hamısı köp yaradır. Bir də var ki, ustam. Bəli. Yeməyin arasında, məsələn, yemək yeyə götürüb su içirik. Və xüsusi bir dənə... Hətta onu uşaqlıqdan örgədirlər. Boru bura qoyursunuz, boru ilə belə suyu içirlər. Xüsusi borucuqdan. Bəli. Və yaxud, məsələn, yemək yiyən zaman danışmaq, söhbət eləmək. Hətta havanın daxil olması. Bəli, hava daxil olur, bəs onda da köpmə yaranır. Sadıq mənim, belə bir söz var dilimizdə. Deyirlər ki, köptüm, ödüm ağzıma gəldi. Bəli, çox... Bu nitqin, bu deyimin əsası nəyə köklənir? Çünki köpün olması, bayaq dedim də, xolesistit, yəni öd kisəsinin iltihabıdır, bir də pankreatit. Əgər köpmə varsa, hökmən ultrasəsdə ödü və mədaltını yoxlatmaq lazımdır. Öd yaxşı ifraz olunmur, ona görə də... Köpmə əmələ gəlir. Normal adamlarda kimdə ki, ödündə problem yoxdur, onda köp olmur. Çünki ağzımıza bir qurtum su alanda belə həmən öd ifraz olunur. Öd həzmi rahatlandırmaq üçündür. Məsəl, yəqin ki, eşidirsiniz, görürsünüz də belə adamlar deyir ki, ödüm qatılaşıb. Bu adamlarda öd ona görə qatılaşır ki, onlar yeməklər arasında uzun müddət fasilə verirlər. Məsələn, bir dənə səhər yiyir, bir dənə də axşam yiyir, gün orta ilə belə atışdırdı ayaq üstü. Belə adamlarda yeməklər arasında uzun fasilə verəndə köpməmə. Öddə qatılıb durğunluq, sonra da qatılıq və sonra da əgər tədbir görməzsə, bu öd daşı xəstəliyinə çevriləcək. Sadıq mənim, bir zəngimiz var, Rəsmiyə xanım zəng edib. Deyir, 2 ildir ki, ödümü çatdırmışam və son zamanlarda bu əməliyyatdan 1 il sonra yox. Son 1 il ərzində, 2 ildir ödünü çatdırır. Son 1 ildir ki, hətta adicə su içirəm, su içəndə belə çox köpürəm. O mənə çox narahatçılıq verir. Bu nə ilə əlaqədərdir? Niyə görə bu ola bilər? Nədən ola bilər o köp yaransın? Bax, bu barədə açıqlama istəyəcəm sizdə, amma qısa bir aradan sonra dostlarımızdan məlumat verim. Ondan dərhal sonra. Verilişimizin xüsusi sponsoru Contact Home-dur. Contact Home-da hər kəsi sevindirən təkliflər var. İndi bütün məhsullar həm münasib qiymətə, həm də münasib şərtlərdədir. İstər nəqd, istərsə də taksit kartla alış zamanı xüsusi endirimlər sizi gözləyir. Hətta endirimli qiyməti 3 ay hissə isə ödəmə imkanınız da var. Bundan əlavə kondisioner, soyuducu və digər məişət texnikasını 18 aya dək faizsiz hissə isə ödəmə ilə əldə etmə imkanınız da vardır. Ətraflı məlumat üçün Ulduz 6060 qısa nömrəsinə zəng edin və yaxud da kontaktas saytına daxil olun. Və Nur Çörək. Nur Çörək təbiidir. Nur Çörəyin yoğrulması üçün nəzərdə tutulmuş unun 70%-i öncədən 3 saat ərzində acıdılır ki, bu da öz növbəsində təbii vitamin və turşuların yaranmasına səbəb olur. Acıtma texnologiyası sayəsində mayadan 3 dəfə az istifadə olunur. Zavodun müasir standartlara cavab verən laboratoriyası ham mal və hazır məhsulun keyfiyyətinə nəzarət edir. Zavodda gigiyenanın qorunması ilə bağlı xüsusi şöbə fəaliyyət göstərir ki, bu da çörəyin istehsalından daşınmasına qədər olan gigiyenik prosesə nəzarət edir. Təşəkkürlər Nur Çörəyə. Desil brendinin antibakterial əl dezinfeksiya maddəsi əldəki virusları məhv edir. Tərkibi yüksək keyfiyyətli 72% etil spirtindən və antiseptik dezinfektant maddələrdən ibarətdir. Bundan əlavə maddənin tərkibində qlisirin və parfüm də var. Qlisirin əllərin qurumasının qarşısını alır, yumuşaq saxlayır. Parfüm isə spirtin kəskinliyini azaldıb xoş fərahlıq yaradır. Desil antibakterial əl dezinfeksiya maddəsini bütün supermarket və apteklərdən əldə edə bilərsiniz. Hər şey süddən başlayır. Prostakvaşna isə Belarusiya firmalarından təzə, keyfiyyətli ekstra dərəcəli südü ilə başlayır. Elə buna görə də bu marka yalnız yüksək keyfiyyətli süd məhsullarını təklif eləyir. Bu, azərbaycanlı evdar xanımların, onların sevimli ailə üzvlərinin çox dəyər verdiyi məhsuldur. Hər məhsulda keyfiyyət şöbəsinin əməkdaşları tərəfindən diqqətlə izlənilən 5 keyfiyyət zəmanətini tapa bilərsiniz. Məhsulların istehsalında istifadə olunan bütün süd yalnız Belarusiya firmalarından gətirilən təbii və konservantsız da həm də antibiotik olmaması üçün test edilmişdir.
Teşekkürler. Fayda tikiş kampanyasına Cəlil Bey başta olmaqla bütün fayda tikiş kampanyasına teşekkürler. Özellikle Gülə Hanım size özel dizaynlar məhz Gülə Hanım'a məxsusdur. Teşekkürler Gülə Hanım. Ve bütün dostlarımıza bugün biz köpten ve köp yaradan qidalardan danışırıq. Bunun için de bizim ekspert qonağımız var ve bu barədə etraflı müzakirəmiz var. Bu barədə etraflı açıqlamalarımız olacak. Sizin de suallarınız varsa bizi ünvanlaya bilirsiniz. Ve qonağımız ise fizyoterapeut Sadıq Bey'dir. Sadıq müəllim, salamov. Sadıq müəllim, bir daha hoş gördük və qaydaq Rəsmiyə xanımın sualına 2 ildə ödünü çıxartdırıb. 1 ilində heç nə olmayıb, amma son 1 ildə çox əziyyət çəkir. Bilirsiniz nəyə görədir? Adamlar, bayaq dedim mən, ödü çıxardandan sonra elə fikirləşirlər ki, elə ürəyi istəyən hər şeyi yiyə biləcək. Heç bir pəhrizə əməl eləmirlər. Ancaq bu belə deyil. Əslində qalanda ödü çıxarandan sonra bu insanlar ömrü boyu pəhrizdə olmalıdırlar. Daimi olarak bu pəhriz. Bəli, daimi olarak pəhriz gözləməlidir. Ümumiyyətlə, təkcə ödü olmayan deyil, ümumiyyətlə, hamımız biraz yeməyimizə fikir verməliyik. Bu xanım da, məsələn, indi ödü yoxdur, ödü olmamaq yaxşı əlamət deyil. Bu mədaltı vəzdə problem yarada bilər, bu qara ziyərdə problem yarada bilər. Ona görə də bu xanıma bir-iki dənə bitki deyəcəm ki, bunlardan istifadə eləsin. Təbii bitkilərlə? Təbii bitkilərdən çay dəmləyib içə bilər. Birincisi, boyma dərən bitkisidir. Çox gözəl öd qovucu xüsusiyyəti var. Çünki bu xanımda öd kisəsi yoxdur deyə, ona görə də bunda problem yaranır. Bir də var Naxçıvan dağ nanəsi. Çox qəribə şeydir ki, bu nanə başqa yerlərdə bitmir. Yarfız kimi olan, yox, amma yalnız... Bu belə sümbül kimi, belə şam ağacının elə bir ki yarpaqları ki, bunun iğnə yarpaqları olur. Mən bildiyim qədər, yəni oxuduğum qədər yalnız Naxçıvanın dağlıq və dağətəyi zonalarında bitir bu nanə. Yabanı surətdə, yabanı şəkildə yetişən bir bitkidir, onu yığırlar və bu mədə bağırsaq xəstəlikləri zamanı çox yaxşı təsir göstərir. Demək, boyma dərən götürəcək xanım, dağ nanəsi, Naxçıvan dağ nanəsi götürəcək. Bir də raziyana götürəcək. Bunları bir-birinə qatacaq, hərəsindən 50 qram. Sonra 2 xorək qaşığı 2 stakan su ilə dəmləyir, 15 dəqiqə dəmləyir. Sonra da 1 saat qalmalıdır dəmdə. Ondan sonra süzür və gündə 3 dəfə yarı stakan yeməkdən yarım saat əvvəl daxilə qəbul eləyəcək. Bir də bir şey deyim. Çox adamlar fikir vermirlər, qəbizlik olur. Və bəzi adamlar var ki, hətta bir həftədə, 10 gündə, 15 gündə bir dəfə böyük bayra çıxırlar. Və təbii ki, bu da köp yaradacaq. Bu çox qəbizlik, çox təhlükəli bir... Adamlar buna fikir vermirlər, yəni çox da qeydinə qalmırlar ki, bunu aradan qaldırsınlar. Ancaq bu çox təhlükəli bir haldır. Normal adamlar ən azı gündə bir dəfə böyük bayra çıxmalıdırlar. Əks halda, bilirsiniz, bizim orqanizmimizdə çoxlu kanserogen, yəni xərçəng yaradan maddələr əmələ gəlir. Və biz böyük bayra çıxmayanda bunlar orqanizmdə təsəvvür edin ki, 10 gün, 15 gün qalır. Bəli, bu qanı zəhərləyir. Məsəl, deyək ki, adamlar var baş ağrısından şikayətlənir ki, hansı ki bunun baş ağrısının səbəbi qəbizlikdir. Və buna görə də bu orada qalan zəhərlər, toksik maddələr orqanizmi zəhərləyir və xərçək yaranmasına səbəb olur. Ona görə bunu da nəzərə almaq lazımdır ki, kimdə qəbizlik varsa onu tez aradan qaldırmağa çalışsın. Sadıq müəllim, bir də belə bir məsələ var ki, elə insanlar var ki, yəni danışmayanda bu insan mədəsində köp olduğunu hiss eləmir. Amma o ki, başlayır danışmağa, o ki, qala tez-tez danışa, onda tez-tez qalır hıcqıra-hıcqıra. Bəli. Bu nə ilə əlaqədərdir? Niyə məhz danışanda o köp qalxır? Danışanda hava daxil olur da, ona görə də bax, elə bir hal yaranır. Hətta saqqız da çeynəyəndə yaranır. Bəli, saqqız çeynəməkdir, dondurma yeməkdir, bax, bunlar da köp yaradır. Sonra bayaq siz dediniz, məsələn, yağlı süd və yağlı süd məhsulları da, bax, bunlar da köp yarada bilər. Yağlı süd? Yağlı süd və yağlı süd məhsulları. Bəli. Aydındır. Bəs çörək un məmulatlarından hazırlanır? Çörək un məmulatları... Ağ çörəkdə, qara çörəkdə köp yaradır. Nəyə görə çörək köp yaradır? Deyək ki, istisi daha gec həzm olunur deyə, ona görə də köp yaradır. Və düzgün texnologiya ilə hazırlanmayanda, mayadan çox istifadə olunanda?
çörek kəpəkli çörəkdən istifadə eləmək lazımdır. Aha. Kəpəkli çörəkdən istifadə olunanda o həm qəbizliyin qarşısını alır, həm də köpməyin qarşısını alır. Bir də indi var, mən baxıram marketlərdə, var zirəli çörək. Aha. Zirə bir ədvadır, zirə, zirə, raziyana, bax bunlar ayrı-ayrı ədvalardır. Bir də var çörək olur, yəqin görmüşsünüz də siz, usta adamsınız. Çörək var, üstündə kişnik toxumları var. Bəli. Bax bu da kişnik toxumları da köp əleyhinə çox qəşəng təsir göstərir. Göstərir. Ketan toxumu barədə mən sizdən soruşacağım. Amma əvvəl bir bacı bu hazırladığım yemək barəsində məlumat verim. Deməli qiyməni qovurdum. Əslində bu da çox köp yaradacaq bir yeməkdir. Və bunun qəbulu, ümumiyyətlə belə qidanı qəbul edəndən sonra nə etmək lazımdır? Çünki gənclər, cavanlar çox vaxtı... Siz mənə deyin, oğlum, onun içində nə var? Bu növdə yeməklərə üstünlük verilir. Deməli, qat-qat xəmirdir. Qat-qat xəmir də yağlı xəmirdir. Yağ da özü də köp yaradıcısıdır. Yəni, xəmirlə bir reaksiyası olduğuna görə. Daha sonra qiyməni yağda qovurmuşam. Qovrulmuş qiyməyə duz, istiyot, ədviyyatlar əlavə etmişəm. Daha sonra soğan əlavə etmişəm və həmin qiyməni bir kənara, bir boş qaba töküb onun üzərinə pörtlənməmiş, yəni hələ isti görməmiş, isti emal keçməmiş, xırda doğranmış biberləri əlavə etdim. Bunu qarışdırıb qoyuram xəmirin içərisinə, xəmiri qəşən bükürəm, üstünə yumurta sarısı göndərəm sobaya. Bu doğrudan da köp verici bir məhsuldur. Bundan sonra nə yemək yaxşıdır, nə əl olar? Köp verməməsi üçün... Öyrətmirəm, sizə sadəcə olar məsələdir. Əstəxun, niyə də yox, niyə də yox? Məsələn, onun, bax, o içliyini eləyəndə siz ora bir neçə ədəd hil. Hil. Hili üydərdiniz. Bax, onun içinə qata bilərdiniz, onda o köp verməzdi. Və yaxud onun içini hazırlayanda ora darçın əlavə eləyə bilərdiniz. Aha, darçın. Darçın yeganə ədvadır ki, ən ağır yeməklərin, ən yağlı yeməklərin həzmini rahatlandırır. Ona görə də yarpaq dolmasıdır, kələm dolmasıdır. Bu növdə olan ət yeməklərinə darçın əlavə edirlər. Darçından istifadə olunur. Hətta nə qədər qəribə səslənsə də xaşıldır, firlidir. Bunlar da çox ağır yeməklər olduğu üçün onları darçın üzərinə əlavə edirlər ki, tez həzm olunsun. Qayda xəmin o kətan toxumu məsələsinə. Kətan toxumu, indi bizdə bunu deyək ki, dərman kimi apteklərdə satırlar. Bir zira xarici Avropa dövlətlərində kətan toxumu və kətan unu qida vasitəçisi kimi marketlərdə satılır. Kətan toxumu belə çox qiymətli bir xam maldır. Çünki kətan toxumunun tərkibində lignanlar var. Lignanlar təbii hormonlardır ki, bu başqa bitkilərdə biz bunu əldə eləyə bilmirik. Kətan toxumunun tərkibində həm də antioksidantlar var. Antioksidantlar nədir? Antioksidantlar o xərçəng yaradacaq sərbəst radikalları orqanizmdən qovurlar. Ona görə də kətan toxumu çox qiymətli bir bitkidir. Kətan toxumundan qəbizliyin qarşısını almaq üçün istifadə eləmək olar, qastritin malcəsində istifadə eləmək olar. Yuxarıda sual verirlər ki, kətan toxumu hansıdır? Bəli, onu göstərir. Mən də baxımını göstərirəm və bunu çox vaxtı qatıqla qarışdırıb. Kətan toxumunu düz deyirsiniz, üyüdürlər və onu axşam yatmamışdan qabaq bir xörək qaşığı götürüb, bir stəkan qatığa qatırlar, yatmamışdan qabaq onu içib yatırlar. Bu köp əleyhinə icazı vasitədir. Əsas məsələ odur ki, o qəbizliyi yaxşı aradan qaldırır və ona görə də təbii ki, həzmi rahatlandırır və köpmənin də qarşısını alır. Kətan toxumunun yağı da var ki, o da antioksidant olaraq səhərlər kəsmiklə yeyilərsə çox yaxşı effekt verir. Sadıq bəyəm, bir də ki, belə bir məsələ var da, əvvəllər, indi mən də evdə bunu görmüşəm, atada, əmidə, çox adam, köhnən kişiləri də hər zaman bundan istifadə edirlər ki, mədədə köp olduğu zaman qazlı sular içirdilər. Mineral sular. Bəli. Rəngli sular yoxa. Mineral sular içirdilər. Bir də sodalı mineral sular içirdilər. Bunlar nədir? Niyə bunlar içirdilər? Niyə onlara üstünlük verirdilər? Bir dəqiqə, mineral su... Yəni, həqiqətən də mineral su olmalıdır. İndi bilirsiniz necədir? Mən bilməm, marketlərə girəndə milyon cürə su var. Mineral su var, bəli. Bəli. Ancaq məlum deyil ki, orada həqiqətən mineral varmı, yoxmu? Yoxsa sadəcə olaraq ona qaz vurublar. Ona görə təbii ki, təbii mineral su
Ona görə də onlardan istifadə eləmək məsləhətdir. Ancaq bugünkü gündə, yenə də deyirəm, o qədər çoxlu çeşiddə mineral sular, qazlı sular var ki, bunların heç hansı məsləhət deyil. Və bir bəla da var ki, bugünkü gənclər çox üstünlük verirlər energetik içkilərə. Onlar daha çox. Bəli, ona görə də onlar təbii ki, birinci növbədə köp yaradır və asılılıq yaradır. Və bu köftə sizin dediyiniz kimi daha sonra bir çox problemlərə səbəb olur. Həmin problemlərdən biri də qəbizdir. Daha sonra onun zəhərlənmə mərhələsi, həmin o zəhərin orqanizmdən sovrulması, qana keçməsi, qandan beyin ətrafında dolanması, ürək ətrafında dolanması və kanserogenin, yəni zəhərli maddələrin, akrilaminin yaradıcı qüvvəsi olaraq bütün bədəndə rol oynayır. Və bütün bunlar əslində bizim həzz alaraq, hə, bir manatdır, verdim, aldım, içdim dediyimiz həmin o energetik içkilərdən irəli gəlir. Nəinki o energetik içkilər, digər rəngli qazlı içkilər olsun. Bəli, rəngli qazlı içkilər, bəli, tamamilə. Bayaq biz kətan toxumuna toxunduq ki, orada köpü götürən xüsusi maddələr var. Yaxşı, bir insan çəkisindən görə mi qəbul etməlidir? Nə qədər miqdarda qəbul etməlidir? Necə qəbul etməlidir? Gəlin belə deyək də. Yəni qatığa, bir stəkan qatığa. Bir stəkan qatığa bir xörək qaşığı. Aha, bu çəkisindən asılı olmayaraq. Çəkisindən asılı olmayaraq. Bir də var ki, bunu, məsələn, kətan toxumunu isti suda dəmləyəndə bu kisel kimi olur. Hə, nişastalıdır. Bəli. Bəli. Demək, bunu dəmləmək üçün bir ağzı bankalı şüşə qaba, qapaqlı bir şüşə qaba, bir xörək qaşığı kətan toxumu tökürlər və onun üzərinə bir stəkan 200 milli qaynar su töküb bankanın qapağını bağlayırlar və bunu 15 dəqiqə belə çalxalayırlar. Daha bunu bişirmək, dəmləmək lazım deyil. Onda bu kisel kimi bir maye əmələ gəlir ki, bunu da biraz otaq temperaturunda soyudub, sonra elə o toxumlar qarışıq, onu içmək lazımdır. Çünki toxumlar bağırsaqda şişir, yəni oradakı mayeni özünə çəkir və qəbizliyin və köpmənin qarşısını alır. Sadıq mənim, bir də ki, min dərdin bir dərmanı hesab olunan zirə var, qara zirə. Qara zirə. Ona çörəyotu da deyirlər, bəli. Onun qəbulu zamanı bir çox insanlarda, elə mən özümü də daxil edirəm, mədədə qıcqırma, daha sonra köpmələr olur. Bu nə ilə əlaqədar ola bilər? Axı, min dərdin bir dərmanıdır. Bəli. Niyə görə o qıcqırma verir? Niyə görə ağzı acılıq gətirir? İndi orada bilirsiniz necədir. Bu kimdə qıcqırma əmələ gətirir, kimdə ağızda acılıq əmələ gətirirsə, demək o onun problemidir. O özünü yoxlatdırmalıdır. Aha, deməli başqa bir orqandan bağlı problem var. Bəli, çünki bütün dünya o qara çörəyotu deyir günə, qara zirədir günə. Ondan istifadə edir və hər kəs öz problemi ilə vidalaşır. Ancaq kim onu qəbul edəndən sonra problem yaranırsa, demək bu adamın ya ödündə, ya mədalçısında ciddi problem var. Məsələn, qara zirə ilə bərabər kətan toxumunu da istifadə eləsəz, onda deyək ki, qıcqırma olmayacaq. Çünki kətan toxumu qıcqırmanın qarşısını alır. Aydındır. Sadıq mənim, indi qızartmalara keçəcəm və çox vaxtı köpmənin əsas səbəbkarı kimi, əsas orqan kimi qaraciyər götürülür. Bəli. Ki, qaraciyər düzgün fəaliyyət göstərmir, qaraciyər düzgün həzm prosesinə, yəni yağlanıb, piylənib və yaxud da bərkiyib, nə isə onun həcmində bir dəyişiklik var, nə isə olub ki, qaraciyərdə səndə köp olur. Bu doğrudurmu? Ümumiyyətlə, qaraciyərlə bir əlaqəsi var mı? Qaraciyər orqanizmin laboratoriyasıdır və qan yaradan orqandır. Demək, təbii ki, bu qaraciyərdir, öd kisəsidir, mədaltı vəzdir, bunlar bir-biri ilə əlaqəli orqanlardır. Əgər birində problem varsa, demək, o birisilərdə də problem yaranacaq. Ona görə də birinci növbədə qidaya fikir vermək lazımdır. Yağlı və qızarmış yeməklər olmaz. Və mən həmişə deyirəm ki, biraz bu yayın yay qidası olmalıdır. Məsələn, qışda yediyimiz yeməkləri yayda yeməməliyik. Hələ, durub yayda düşbərlə qutab yiyəsən.
kim yayda tüşbərə kutab yiyir və yaxud kim bozbaş yiyir, aha, o mənə çatmır. Çünki bu qədər təbiətin bəxş elədiyi nimətlər var, tərəvəzlər var, meyvələr var. Məsələn, yayda daha çox istifadə eləmək lazımdır tərəvəzlərdən. Pomidor, badımcan, bibar, məsələn, meyvələr çoxdur. Çünki qışda bunu tapmırıq. Düzdür, indi qışda da məsələn marketlərə giririk, orada gilas da var, çeylək də var. Amma bunlar təbii deyil. Bu, istixanada yetişdirilmiş meyvələrdir. Ona görə də onları yemək məsləhət deyil. Və yaxud da ki, bəzi xanımlar o meyvəni buzxanada dondurur, qışda çıxardır, yiyir. Bəli. Bu da yenə də o təbii meyvə olmadı. Ona görə də yaydı, Allah şükür, hər şey yetişir yavaş-yavaş. Hər bir şey öz vaxtında. Hər bir şeyi öz vaxtında yemək lazımdır. İndi burada bir məsələ də, bax, sual-sualın ardıcan gəlir. Mən köhnə ötən əsrin nümayəndələrində, yəni biraz yaşlı insanlarda bunu daha çox şahidə olmuşam. Deməli, yaşlı nəsrin nümayəndələri, ötən əsrin nümayəndələri çox zaman ətli yeməklərdən, məsəl üçün, küftə bozbaşdan, yarpağı dolmasında, nə bilim, kələm dolmasında. Burada ətdən çox onun şirəsinə üstünlük verirlər ki, mənə köp verilməsin. Bəli. Onun şirəsi doymuş məhluldur, tam hazır məhluldur və orqanizm onu rahat qəbul edir. Amma onun ətini yesəm, yarpaqla ətin, əslinə baxa, biz yarpaq dolmasını yedik. Amma texnoloji cəhətdə ona baxanda onlar uyğunlaşmır. Bəli. Hələ bir qatığı da biz oraya əlavə edirik. Onda tamamilə bunlar darmadağın olur, amma çox ləzzətli olur. Bəli. Yəni, bunu gəl razılaşaq ki, biz yedik bunu. Hətta gecə vaxtı soğuq-soğuq, hələ soğuq yeməklər də keçid alacaq. Gecə vaxtı soyuq, yuxdan ayılanda soğuq-soğuq dolmanı bir xamaya, qatığa batırıb yiyirsən, onun başqa bir ləzzəti var. Amma səhər ayılırsan ki, hızqıra qalmışsan. Bütün bunların səbəbi, bütün bunlar nəyə görə belə olur? Yəni, həmin o nəsrin nümayəndələri, ötən nəsrin nümayəndələri niyə məhz belə edirdilər? Mən də elə o nümayəndələ edirəm. Eləyirsiniz. Bəli. Ətdən çox yəni şirəsdən. Demə, bak, kimi verirsinizmi? Bozbaş pişirəndə, aşpazsuzda böyüsünüz, onu yiyəndə hökmə ona nana səpirlər. Bəli. Düzdürmü? Bəli. Dolma pişirəndə də hökmə ona nana qatılır. Bəli. Düzdürmü? Düzdür. Və yaxud, məsələn, xaş yiyəndə onu nə ilə yiyirlər? Sirkə sarımsaq. Sirkə sarımsaqla yiyirlər. Xəngəli yiyəndə nə ilə yiyirlər? Sarımsaq qatıqına. Bəli. Düşbərə də yiyilir sirkə sarımsaqına. Yəni, turşuluq var. Belə ağır yeməklər və yaxud bir, deyək ki, iskəncəbi deyilən bir şey var. Sirkə ilə. Sirkə ilə. İndi, məsəl üçün, Pekin kələmi deyirlər. Əvvəldən kahını batırıb yiyirdi. Bəli. Məsələn, o, bəzi ağır yeməklərin həzm olunması üçün onu iskəncəbi ilə istifadə edirdilər. Və nanəni də nə üçün buzbaşa nanə tökürlər? Çünki o ağır yeməklərin həzmini rahatlandırır. Ona görə onu nanə töküb istifadə edirlər. Və yaxud dolmaya deyir ki, indi yaydı yaşıl nanə var deyə, dolmanı da yaşıl nanə ilə yeyirlər. Ancaq indi qışda da quru nanə ona qatıb yeyirlər. Bunlar hamısı bizdən əvvəlkilər, rəhmətlik dədə-babalarımız onları bizim üçün fikirləşib qoyub gediblər. Onlar bizim üçün bir mirasdır. Bəli, bizdən çox biliblər. Bir də Sadıq mənim, madam ki, söhbət nanədən düşdü. Nanənin bir qovumu var ki, onu daha çox köpəyə görə istifadə edirlər. Həmin o qovum burada qıraqda qalsa da, yazıq belə sakitcə kənarda qalıb. Amma şüydü, hətta uşaqlara da verirlər. Bəli, şüyüd suyu. Şüyüd suyu, köpə lehinə. Bu daha çox körpələrdə olur, ilk üç ayına qədər. Bəli, indi deyəcəm. Şüydün özünü belə göyərti olaraq çox faydalıdır, çox dadlı göyərtidir. Ancaq köp əleyhinə şüydün toxumundan istifadə olunur. Toxumu, şüyü toxumundan. Şüydün toxumu. Uşaqlar üçün də hazırladığımız o şüyüd suyu ki deyirik, o şüydün toxumundan hazırlanır. Bir çay qaşığı şüyüd toxumu, bir stəkan qaynar suda dəmlənir. Ondan sonra 15 dəqiqə dəmlənir, ondan sonra 3 dəfə yarı stəkan. Uşaqlara az-az verirlər. Böyüklər hətta bunu bir stəkanı, məsələn, bir dəfəyə də içə bilər hər yeməkdən əvvəl. Bundan başqa, cəfərinin də toxumundan istifadə eləmək olur köpələyinə. Kişnişin də toxumundan istifadə eləmək olur köpələyinə. Bax, bir dənə resept deyəcəyəm köpələyinə. Orada gedir hil, kişniş toxumu, bir də gedir orada nanə.
Bax bunların bir çay qaşığı kişniş toxumu, bir 5 ədəd hil. Yaxşı olar ki, hil yaşıl hil olsun. O daha ətirli və daha keyfiyyətli olur. Yəni təzə hil olsun. Bəli. O hili biraz əzmək lazımdır. Nanə də varsa təzə nanə, yoxdursa da qurudulmuş nanə. Bunları məsələn götürüb 2 stakan su ilə dəmləyib çox effektiv bir içki əldə etmiş olar o köpək əleyhinə. Çox belə çox ətirli və çox ləzzətli bir çay olur. Həqiqətən də köpək əleyhinə çox qəşəng təsir edir. Nanədən bir salam da olacaq sizə. Bir yeməyi bir daha da xatırladım. Xanımlar bilirəm oturublar, yazırlar, izləyirlər. Və mən bilirəm ki, sizin ailənizdən də bizi izləyənlər var. Bəli. Və Mətanət xanım bizi izləyir, onu da buradan salamlayırıq. Və bilirəm ki, xüsusi qeydiyyatlar, nələrsə yazmaq, bu xanımlarda hər zaman olduğu kimi bu var. Yəni, yemək verilişlərində hər zaman nələrsə baxıb götürürük. Və bugün də fərqli bir börək hazırladım. Bu börək qat-qat xəmirin içərisində qiymədir, qiyməli qat-qat xəmirdir. Və qiymeli qat-qat xəmirdə nələrdən istifadə edim? Qat-qat xəmirin içərisində sadə qovrulmuş qiymə, xırda doğranmış soğan, biberlərlə qarışıq şəkildə, duz, istiyot. Başqa heç bir şey əlavə etmədim. Bir də çox gözəl olar ki, ora holland pindiri əlavə edəsiniz, çox ləzzətli olacaq. Üstünə də yumurta sarısı, küncüt. Və indi nə hazırlayıram, bunu reklamdan sonra bilərsiniz. Qısa aradan sonra biz yenə də buradayıq. Verilişimiz davam edir. Anamın yeməyindən yoxdur verilişini izləyirsiniz. Qonağımız isə fizioterapeut, doktorumuz, həkim. Bizim Sadıq bəyidir. Sadıq müəllim, xoş gəlmişsiniz bir daha. Təşəkkür edirəm. Sadıq müəllim, salamov. Sadıq müəllim, maraqlı suallar var. O sualları bir-bir sizə vermək istəyirəm. Çünki suallar çoxdur əslində. İzləyicilərin də müraciətləri çoxdur. İzləyicilərin sualları çoxdur. Bu elə bir mövzudur ki, bu elə bir xəstəlikdir, deyərdim ki, xəstəlikdir. Xəstəlik kimi verilir olar mı? Bilirsiniz, çox adamlar bunu xəstəlik kimi qəbul eləmirlər. Çünki əslində qanda bu xəstəliyin, hansısa xəstəliyin simptomudur. Çünki məsələn bu... Xəbərdarlığıdır. Xəbəli. Deyək ki, qara ciyərin xəstəliyinin də, deyək ki... simptom ola bilər, xolesistitin, pankreatitin və yaxud deyək ki, gastritin, kolitin, bunların hamısının deyək ki, simptomu ola bilər. Ona görə də köpmə var deyə belə bunu belə adi bir şey kimi qəbul eləmək lazım deyil. Hökmən müraciət eləmək lazımdır mütəxəssisə və onun çarəsini eləmək lazımdır. Ya da ən azından indi kimin... imkanı yoxdur və yaxud deyək ki, nəsə çıxa bilmir. Ən azından bu sadalılığın vasitələrdən, razyanadan, boyma dərəndən, şüyüt toxumundan, kişniş toxumundan, hildən. Bir də var muskat cəvzi. Bax, o da... İri cəvz olmasın. Bəli, ona Şəki tərəfdə yel cəvzi deyirlər. O da doğrudan da çox köpməyə qarşı çox yaxşı vasitələrdən, üsullardan biridir. Onu biraz rəndəliyib, birazcık su ilə onu həll eləyib içmək olar. Və yaxud məsəl siz, bax, orada nə bişirirsiniz? Börək hazırlayıram. Məsələn, bax, onların da, deyək ki, o içliyinə dadlı olar da, daha yaxşı olar da, ona razyana qatsan və yaxud cirə qatsan. Hil də əlavə etsən, yaxşı olar. Hil də əlavə etsən. Məsələn, biraz ona cevizdən də rəndəliyib qatsan. Deyərəm sizə ki, çox gözəl, ətirli bir yemək alınır. Həm də həzmi prosesdir. Həm də faydalı, həzmi rahatlandıracaq. Yəni, çalışma, yenə də deyirəm, hər kəs öz orqanizmini daha yaxşı bilir. Mən sizin orqanizminizi tanıya bilmərəm ki, düzdür mü? Ona görə siz bilirsiniz ki, məsələn, sizə nə əziyyət verir. Ona görə də ona qarşı çalışma, düzdür, adamın ürəyi hər şey istəyir. Ancaq onu, məsələn... Müəyyən miqdarında qədərini bilmək lazımdır. Yəni, çox adamlar şirniyyatı sevirlər. Ancaq şirniyyat yiyəndən sonra da əziyyət çəkirlər. Çox. Çox əziyyət çəkirlər. Özdə, gəlin, bax, bir balaca, mən həmişə deyirəm, toya gedən adamlar sadəcə olaraq, yəni şadlıq evləndir. Düzdür, indi toylar da yoxdur. İndi mənə deyəcəklər ki, o qədər didin-didin-didin ki, anıqır toylar da yoxdur. İnşallah olacaq. Allah qədər. Və çünki bizim elimizə, obamıza hər zaman toylar yaraşıb, hər zaman toylarımız fərqli olub. Ümumiyyətlə, bütün dünyaya nəzər yetir, Azərbaycan toylarına çatacaq ikinci toy heç yerdə ola bilməz. Və həmin o toylarda verilən yeməklər ki var, mən hər zaman deyirəm ki, bax, sadə bir
laborator üsuluna, ev şəraitinə laborator üsulu deyirəm ki, bunu evdə yoxlayın. İndi təsdiq verərsiniz siz yoxsa yox. Deyirəm, toyda yediyiniz ərzaqları, toyda yediyiniz yeməkləri sadəcə bir dənə blenderin içərisinə, çox demirəm, indi orada çox yiyirsiniz də, bir blenderin içərisinə tökün. Məsələn, nə yiyirik? Paytax salatı kimi verilən stalişin salat, daha sonra mimoza salat, daha sonra gəlir orada, nə bilim, kebablar, daha sonra gəlir buğlaması, aş gəlir, aşı, tort gəlir, ondan sonra gəlir, gəlir qara çay, hansı ki gün ortadan dəmlənib qalıb orada, ondan sonra gəlir desert, yəni şirniyyat və tort və bunların hamısını bir blenderin içərisində qarışdırın. Qarışdırandan sonra da bədən hərarəti olacaq bir suyun içərisində, 36 dərəcəli suyun içərisində onu saxlayın. 10 dəqiqədən sonra görürsünüz orada bir qaynama var. Bəli. Bir qaynama var. Yəni oradakı məhlul, oradakı qarışıq sözün əsl mənasını qışqırır. Bəli, düzdür. Yəni bunu amma biz orqanizmə ötürürük. Bəli. Sonra da gəlirik ki, toydan sonra narahatam, ayaqlarım şişdi, bədənim belə oldu. Bir şey var ki, oğlum, o siz deyənlərdən, o yeməkdən əlavə bunlar həm də orada alkoqollu içkilər qəbul edirlər. Və ya digər rəngli içkilər. Şirələr, rəngli, qazlı içkilər qəbul edirlər. O çox, çox belə qlobal bir mövzudan sual verdiniz ki, o həqiqətən də təhlükəli bir şeydir. Ümumiyyətlə, adi günlərdə də var belə adamlar ki, məsələn, bir oturuma 3-4 cür yemək hazırlayıb qoyurlar. Və yaxud, məsələn, deyək ki, orucluqda, iftar süfrələrində 3-4 cür yemək qoyurlar. Bu yol verilməzdir. Və 14 saat, 16 saat ac qalan məni. Ona görə də köpmə yaranır ki, yeməkləri bir-birinə qatırlar. Bir səbəb də odur ki, yeməkləri bir-birinə qatırlar. Yəni, yemək qaydasını bilmirlər. O salat dediyiniz, o paytax salatı ki, deyirsiniz, bilməm, nə, mimoza, milyon cürə var. Onlar salat deyil. Salat çiğ qidadır. Salat tərəvəzdə də çiğ olmalıdır. Orada o paytaxtda, nə bilim, ət də var, kərtop da var, duzlu xiyar, təzə xiyar, bəzi adamlar ora alma da qatırlar, qalpas da qatırlar. Hər halda mətbəxtə israf olmasın deyə tullanacaq, atılacaq nələr varsa qatırlar içində mayonez fırınlar hazır olur. Mayonez ən təhlükəli qidadır. Sintetik qidadır. Üstəlik ona mayonez də qatırlar və sonra da toydan gələndən sonra şikayətlənirlər ki, köpdü, mədəm ağrıdı, ağırıq var mədəmdə. Və bunu atırlar musiqinin boynuna. Bəli. Ancaq elə adamlar var ki, adi günlərdə də evə bir dənə qonaq gələndə onun üçün hökmən salat eləməlidir. Salat odur ki, pomidor, xiyar, bibar, göyərti. Bu salatdır. Yəni, təzə məhsullardan, tərəvəzlərdə. Məsələn, kök, kələm, çuğundur, üstünə bir az petruşka, cəpəri doğradın, bir qaşıq zeytun yağı, bir qaşıq limon şirəsi. Sıxdın, bu oldu salat. Yəni, sizin sözünüzdən biz belə anladıq ki, isti emal görməmiş məhsullardan hazırlanan qarışığı salat olaraq qəbul etmək olar. Bəli, salat, o dedikləri var, o salat ki, deyirsiniz, o nə bilim, nə milyon cür şeyi qatırsınız. Hə, istəyir Sezar olsun. O soyuq qalyan altıdır, salat deyil o. Salat çiğ olmalıdır. Bəli. Məsələn, indi siz aşpasız da, brokoli kələmi var, gül kələmi var, brüssel kələmi var, nə bilim, qırmızı kələm var. Pekin kələmi var. Var. Bax, bunlardan salat eləmək olar. Aha. Məsələn, deyək ki, gül kələmi rəndələmək olar, ona bir az kök qatmaq olar, bir az da göyərti qatıb, qəşəng ondansa, bir az da limon şirəsi sıxırsan. Sirkə, yəni turşuluq olmalıdır ona həll olması üçün. İndi bax, həmin o məsələyə gəlmək istəyirəm. Ancaq o ki, pişirirsə, o salat deyil. Həmin o məsələyə gəlmək istəyirəm ki, elə insanlar var ki, çiğ məhsullar deyir ya. Məsələn, meyvəyə yiyirik, meyvədən köpürük. Olur, bəli, ərik kök verə bilər, üzüm də köp verə bilər, şəftəli də köp verə bilər. Hətta xiyar da köp verir. Xiyar da köp verə bilər. Çünki hamı da köp vermir axı, düzdürmü? Fərqli insanlar. Məsələn, siz yeyirsiniz, köp verir. Ancaq mən yeyirəm, köp vermir. Demək, onda orqanizmdə fikir vermək lazımdır ki, nə üçün hamı da, məsələn, 10 adam da köp vermədi, 11-ci də köp verdi. Bunu diqqət eləmək lazımdır. Aydınlar. İndi kartofu istəyirəm, gençlik alaq. Bax, mən burada ikinci yemək olaraq məşhur yeməklərdən biri olan zrazinə hazırlayıram. Zrazinə nədir? Kartofdan püre hazırlayırıq. Kartof püresini, kartof əzilmişini yumurta ilə qarışdırıb, əlimizdə kotlet formasına gətiririk. Onun içərisinə Kiev kotleti texnologiyası ilə qiymə qoyuruq. Daha sonra onu yenidən kotlet formasına gətirib, yağda qızardırıq. Bu yemək pürə olana qədər yaxşıdır. Bəli. Amma o ki, yağa düşdü, yağa düşəndən sonra artıq onda
karbohidratların karışığından akrilamin yaradıcısı olarak mədə üçün ve orqanizm üçün təhlükəli olan akrilaminin yaradıcısı əmələ gəlir. Ve bu da doğrudan da çok təhlükəlidir. Gəlin onda kartofa keçir alaq ki, kartofu necə qəbul etsək bizə köp verməz və hansı insanlara köp verməz və yaxud da hansı orqanında problem olan insanlar onları yesələr %100 onlarda köp olacaq, onu yeməsələr daha yaxşıdır. Kartof əslində qalanda qiymətli bir qida vasitəsidir. Məsələn, ikinci çörək kimi mədəsində xora olanlara biz kartofun şirəsini veririk. Çiğ kartofun şirəsini. Çiğ kartofun şirəsini veririk ki, kartof şirəsi o xoranın üzerinde nişasta var axı kartofda. O yaranın xoranın üzerinde bir elə bir ki bir qoruyucu bir təbəqə əmələ gətirir. Ona görə də kartof çiyi deyək ki müalicəvi bir vasitədir. Onun şirəsini istifadə eləmək olar. Mədəsində problem olanlar. Kartof qızarması deyək ki, bir mənalı şəkildə ödündə və mədə altısında problem olanlar üçün o çətinlik törədəcək. Ümumiyyətlə, bütün qızarmış yeməklər, Mən bura gələndə, oğlum, fikirləşirdim ki, usta ilə mənim sözüm düz gəlməyəcək. Çünki mən çox şeyə qadağan eləyirəm. Bunun da işi budur bişirir də. İndi biraz sözüm düz gəlməyəcək. Ancaq gördüm ki, maşallah, siz mənə kömək eləyirsiniz. Yo, tamamilə sizinlə razıyam. Çünki, ümumiyyətlə, texnologiyada da qızartma deyilən söz yoxdur. Qızartma olmaz. Var pörtlətmə. Bəli. Bir bağlaca yağda pörtlədirsən. Məsələn, kotletin pörtlənməsi var. Bəli. Amma kotletin qızartma texnologiyası deyilən bir anlayış yanlışdır. Varsa da yanlışdır. Bəli. Bunu texnologiya bəyənmir, bunu dietologiya bəyənmir, bunu həkimlər bəyənmir. Çünki qızartma texnologiyası orqanizm üçün çox təhlükəlidir. Bu fərqi yoxdur qidasından ki, bu pomidordur, bu kələmdir, bu kökdür. Qızartma texnologiyalarından yalnız biri bir bağlaca bəyənilir. Bu da nədir? Kebab. Çünki kebab heç bir təmasda olmur, közdə bişir. Amma kebabın tüstüsü onu bişirən adam üçün çox təhlükəlidir. Çox təhlükəlidir. Çox təhlükəlidir bu. Və kebab. Gəlin elə yay mövsümüdür. Çox adam kebabı hazırlayır. Bağdadılar. Özü də karantin dövründə mənə gəl, hər kəs bu dəqiqə Bağdadır. Özüm də Baykənddən birində olduğuma görə bunun şahidiyəm ki, hər il bir başqa, bu il tamam başqadır. Bu il bütün Bakı demək olar ki, bağlardadır. Mən özüm də Bakı kəndindən gəlmişəm. Aha. Və mən görürəm ki, bu illərim maşallah olsun, qonaqlarımız çoxdur bu zonada. Çoxdur maşallah, bəli. Bu zonada ha, yaxın qonşuyuq, gördünüz, buradan da qonşu çıxdı. Qonşu kəsi çıxdı. Və bağda kebab hazırlayırlar. Bəli. Kebabı hazırlamağın da düzgün üsulları var. Bəli. Necə eləyəndə, necə eləmək lazımdır ki, o mədəyə köp verməsin. Necə etmək lazımdır ki, kebabı qəbul etdikdən sonra, yedikdən sonra yenə də o hıçqırma məsələsi var da, bəli, o insanda olmasın. Birincisi, bilirsiniz necədir usta? O deyir, Peyğəmbərin də bir hədisi var. Acmamış yemeyin, doymamış da durun. Aha, masaya doyma, acmadan yaxınlaşıb, doymadan kənarlaşıb. Bəli. Yəni, həddən artıq çox yemək də lazım deyil də. Bizim bir dietoloq var, Ərşad Əzimzadə. Allah ona can sağlığı versin. Aha. O kifayət qədər yaşlı bir insandır. O həmişə deyir ki, Əlimi salamlayıram burada. Hər şeyin azı da ziyandır, çoxu da ziyandır. Bəli. Kebabı görəndə adamlar elə bir ki, bir daha olmayacaq deyə, elə o stolun üstündə nə var deyə, onun hamısını yemək istəyirlər. Biraz dozasına, miqdarına fikir vermək lazımdır ki, həddindən artıq yemək lazım deyil. Bir də indi siz yaxşı bilirsiniz də, o kebabı bişirməmişdən qabaq onu bastırma eləyirlər ora. Aha. Yaxşı olar ki, kəhliyotu ora vururlar, görmüşsünüz mü? Bəli, bəli. Yaxşı olar ki, ora biraz limon əlavə eləyirlər. Bəli, qatıqda bir nanədə vurulsun, çox qəşəng olar. Sonra onu yiyəndə, ümumiyyətlə yağlı yeməklərin yanında həmişə limon da verirlər. Və yaxud məsələn, onun üstünə biraz göyərtilər doğrayırlar, düzdür mü? Bəli. Sadıq mənim, nənələrimizdən gəlmə bir fikir var. Abala, bir balaca köpüm varsa, heç nə lazım deyil. Köpüm bir nömrəli düşməni ağ pendirdi. Bəli. Bax, bunu istəyirəm keçir alaq, amma dostlarımızdan məlumat verim, ondan dərhal sonra. Verilişimizin xüsusi sponsoru Kontakt.com-dur.
Kontaktomda hər kəsi sevindirən təkliflər var. İndi bütün məhsullar həm münasib qiymətə, həm də münasib şərtlərdədir. İstər nəqd, istərsə də taksit kartla alış zamanı xüsusi endirimlər sizi gözləyir. Hətta endirimli qiyməti 3 ay hissə isə ödəmə imkanınız da var. Bundan əlavə kondisioner, soyuducu və digər məişət texnikasını 18 aya dək faizsiz hissə isə ödəmə ilə əldə etmə imkanınız da vardır. Ətraflı məlumat üçün Ulduz 6060 qısa nömrəsinə zəng edin və yaxud da kontaktas saytına daxil olun. Və Nur çörəyə təşəkkürlər. Nur çörəyi təbiidir. Təbii acıtma texnologiyası sayəsində hazırlanır. Təbii acıtma xəmirin qabartma gücünü artırır. Acıtma texnologiyası sayəsində mayadan 3 dəfə az istifadə olunur. Çörəyin daha dadlı və yumuşaq qalması üçün ona 4 saat 20 dəqiqə əmək sərf edilir. Acıtma texnologiyası hesabına yaranan faydalı turşular çörəyin mədədə tez həzm olunmasına şərait yaradır. Zavodun müasir standartlara cavab verən laboratoriyası hammal və hazır məhsulun keyfiyyətinə nəzarət edir. Çörəyin gigiyenik standartlara cavab verən kağız paketlərdə qablaşdırılması onun təravətli qalmasına təmin edir. Təşəkkürlər, Nur Çörək! Desil brendinin antibakterial əl dezinfeksiya maddəsi əldəki virusları məhv edir. Tərkibi yüksək keyfiyyətli 72% etil spirtindən və antiseptik dezinfektan maddələrdən ibarətdir. Bundan başqa maddənin tərkibində qliserin və parfüm də var. Qliserin əllərin qurumasının qarşısını alır, yumuşaq saxlayır. Parfüm isə spirtin kəskinliyini azaldıb xoşfərahlıq yaradır. Desil antibakterial əl dezinfeksiya maddəsini bütün supermarket və apteklərdən əldə edə bilərsiniz. 2019-cu ildə Prostakvaşna südünün istehsalı üçün 95% ekstra dərəcəli süddən istifadə olunmuşdur. Bu isə ən yüksək dərəcəli süd növüdür. Bundan əlavə havadan, işıqdan və bakteriyalardan qorunmaq üçün 6 qatlı qablaşdırmaya yerləşdirilir ki, bu da uzun müddət saxlanmasına imkan verir. Prostakvaşna xamasının dadlı, təzə olmasının sirri isə çox sadədir. Hazırlanması üçün yalnız 2 maddədən istifadə olunur. Yüksək keyfiyyətli qaymaq və maya. Bütün xamalar təzədir, mütləq soyuducuda saxlanılır və yararlılıq müddəti cəmi 40 gündür. Verilişimiz davam edir. Bugün biz köp və köp yaradan qidalardan danışırıq. Qonağımız isə fizioterapevt, doktor, həkim Sadıq müəllimdir. Sadıq Salamov bizim bugün qonağımızdır. Sadıq müəllim, bu hətta dində də var. Səhv etmirəmsə, Peyğəmbərdən də belə bir hədis var ki, pendir sizə dərman kimidir. Bəli. Onu müəyyən miqdarda qəbul edin. Çox qəbul edərsinizsə sizə ziyan edər, miqdarında qəbul edərsinizsə faydası olar. Bəli, düzdür. Bu barədə istərdik sizdən. Pendir, adətən bizdə hər şey tərsini edirlər də. Məsələn, pendiri yeməkdən sonra yemək lazımdır. Aha. Yəni, o ağır yeməklərdən sonra bir dilim pendir yemək... Məşhur dərmanlardan biri var, onun adını çəkməyəcəm. Bəli, mən də çəkmirəm adını. Bəli, elə odur, özü dişi var. Bir də mən bir şey demək istəyirəm, ustam. Yəni, köpü yaradan səbəblərdən biri də hərəkətsizlikdir. Məsələn, adam işdən gəldi, yedi, içdi və uzandı divana. Təbii ki, bunun köpü olacaq da. Yeməkdən 1-2 saat sonraya qədər uzanmaq olmaz. Biraz hərəkətdə olmaq lazımdır. Biraz gəzmək lazımdır. İndi məlum məsələ, biraz karantinə əlaqədar adamlar çıxa bilmirlər. Amma inandırım sizi, evdə də istəyən adam özünə o qədər iş tapır ki, özdə həyət evində iş daha çoxdur. Həmcə də iş var. Düzdür. Ancaq elə məsələ burasındadır ki, həyət evlərində də adamlar təmbəlləşiblər. Heç kəs hərəkət eləmək istəmir. Onun görə də köpmədən, piylənmədən, qəbizlikdən, çox xəstəliklərdən əziyyət çəkilir. Və bunların əsas səbəblərindən biri hərəkətsizlikdir və birisi də nevrozluqdur. Adamlar çox əsəbi olublar, çox nevrozlaşıblar. Ona görə də çox xəstəliklərin əsas, elə köpmənin də əsas səbəblərindən biri nevrozluqdur. Ona görə də əsəbləri qorumaq lazımdır, bir də hərəkətdə olmaq lazımdır, bir də su içmək lazımdır, adət eləmək lazımdır. Səhər yerindən duran kimi bir stakan çiğ su, yəni qaynanmış su yox. Və yaxşı olar ki, səhər... Deyilər qaynanmış su da köp verir, hə? Bəli. Doğrudur mu? O ölü sudur da. Yaxşı olar ki, bu səhər-səhər bu çiğ su ki içirik bir stakan, ona bir çay qaşığı alma sirkəsi əlavə edək. Və çox yaxşı effekt verəcək. Ancaq müntəzəmlik olmalıdır. Yəni, bir gün elədim, üç gün eləmədim, yox. Bunu eləmək lazımdır ki, bu həm də tədricən piylərin əriməsinə, orqanizmdə olan piylərin əriməsinə kömək eləyəcək.
Və hər gün adət eləyib, hər gün səhər-səhər bir istəkan su içən adamlarda heç vaxt qəbizlik olmur, köpmə də olmur. Sadıq müəllim, bir dəfə bir Ukraynalı fizioterapeutin danışığına qulaq asırdım sosial şəbəkələrin birində. O da elə köp barəsində məsləhətlər verirdi. Tamara Alekseyevna, Tamara Aleksey qızı. O belə bir açıqlama vermişdi ki, əgər köp problemi yaşayırsınızsa, siz qısa və qəti olaraq içməli suların bir çoxsundan imtina etməlisiniz və sizin üçün ən ideal su canlı sudur. Bəli. Canlı sudur dediyi də o nəyə vurğunu vururdu? Suyu dondurursunuz, bəli, sonra donu açılır, bəli, donu açılandan sonra dibə çöküntü verir, bəli, ağır duzları çökür, ondan sonra yüngülləşir, canlanır. Bəli, və sizin üçün ən ideal su budur. Bəli, mən sizinlə razıyam. Aha. Çox gözəl. Yəni həqiqətən də o yaxşı məsləhətdir. Həqiqətən də bəli, çox gözəl məsləhətdir və bugün mən deyərəm ki, bizim tanıdığım adamların içərisində çoxlu sayda belə adamlar var ki, onlar bax bu qayda ilə suyu dondurub, yəni canlı eləyib sonra içirlər. Aha. Var belə metod və çox gözəl metoddur, yaxşı da effekt verir. Yəni o effekti daha yaxşıdır. Elə insanlar da var ki, məsələn mən özümdən götürürəm, çox vaxtı köp problemindən əziyyət çəkmirəm. Amma hər zaman çəkiliyəm, hər zaman çəkim yüksəkdir. Yəni hal-hazırda, bəlkə də çox adam inanmayacaq, amma hal-hazırda 107 kiloyam. Maşallah. Və 107 kiloqramın olmasına baxmayaraq özümü çox rahat hiss eləyirəm. Mədədə köp yoxdur və heç bir ağırlıq da hiss etmirəm. Mən bayaqdan fikir verirəm sizə, maşallah, o belə deyirlər, quş kimisiniz maşallah, çox cəld, çevik hərəkət edirsiniz. Yəni o çəkidə siz özünüzü rahat hiss eləyirsinizsə, heç bir problemi yoxdur. Yəni bu nəyə əlaqədar olur? Sırf metabolizm prosesinin, metabolizm mərhələsinin yaxşı getməsindən əlaqədar yoxsa? İndi düz deyə bəzən biz deyirik ki, məsələn, sənin boyun 1.70-dir, çəkin 70 kiloqram olmalıdır. Bu, bilirsiniz, qanun deyil. Yəni ki, bu belə olmalıdır. Belə olmalıdır deyə bir şey yoxdur. Aha. Kim nə cür özünü rahat hiss eləyirsə, məsələn, əgər siz bu çəkidə özünüzü narahat hiss eləsəydiniz, mən sizə məsləhət verədim ki, gedin bunu eləyin və ancaq madam ki, siz özünüzü rahat hiss eləyirsiniz. Bir də ki, siz kifayət qədər, mən sizi ilə söhbətdə görürəm ki, siz kifayət qədər məlumatlı, savadlı bir insansınız. Yəni, öz peşəniniz ustasısınız da. Ona görə sizin peşəniz nələ bu? Biraz qohumdular bir-birinə bizim bu fitoterapiya. Ona görə də əgər siz o çəkidə özünüzü rahat hiss eləyirsinizsə, sizə problem yaratmırsa, ağırlıq yaratmırsa, qoy belə olsun. Bilirsiniz, həm də qida insanı xoşbəxt eləyən amildir. Əgər bir insan qidandan, yeməkdən xoşbəxtlik tapırsa, mənə elə gəlir ki, o çəkinin tarazlanmasını yalnız və yalnız digər vasitələrdə tapmalıdır. Qidalarda yox. Bəli. Məsələn, qidasının düzgün, balanslaşdırılmış şəkildə təşkil olunmasına. Çox zaman insanlar buna biraz yanlış fikirlə yanaşır. Var iki cür qidalanma var. Var balanslaşdırılmış qida, var rasional qidalanma. Rasional qidalanma xüsusi olaraq dietoloqlar tərəfindən, bəli, həkimlər tərəfindən qida rasionuna uyğun şəkildə və xəstəliyinə uyğun şəkildə təyin olunan yemək çeşnisidir. Amma balanslaşdırılmış qida, bu artıq insan özü özlüyündə bilməlidir ki, mənim nəslimdə, irsimdə kartofa qarşı allergiyası olan insanlar var. Biz kartof yiyəndə əlavə çəki alırıq, biz kartof yiyəndə mədəmiz köpür. Məsəl üçün deyirəm. O zaman mən kartofdan az istifadə eləməliyəm. Əti çox yeməliyəm, çünki mənim nəslimdə hamı ət yiyib, heç kəs üçün olmayıb. Əti yeməliyəm öz qaydasında, amma tərəvəzlərə biraz az üstünlük verməliyəm. Yəni bu səmtdən yanaşmaq yaxşıdırmı yoxsa? Təbii ki. Mən bir neçə dəfə təkrar eləmişəm. Hər kəsən o özü deyir ki, Ərşad müəllim bir sözü var. Hər kəsən özü öz həkimi olmalıdır. Siz həkimə gəlirsiniz, həkim sizi tanımır axı, orqanizminizi tanımır. Ona görə suallar veririk, anamnezlər topluyuruq, ondan sonra sizə nəsə məsləhət görürük. Ancaq hər bir adam bilir ki, məsələn var elə adamlar, mən tanıyıram, çox müraciət edirlər də, o 100% bilir ki, məsələn, o sizin bişirdiyinizi yesə, ona köp verəcək. Ancaq onu yiyir, deyir, axı ürəyim istəyir. Hə. Ürəyim istəyir. Yəni, nəfsinə sahib dura bilmir. Bəli. Bir də bir şey var, mən ona diqqət yetirmək istəyirəm ki, məsələn, indi dedik də, meyvə sezonudur, meyvələr yetişir.
Və adamlar gəlirlər evə. Ac qarına meyvə yiyirlər. Yox. Bizdə necə eləyirlər? Məsələn, bir yerə bir ad gününə getmirsən, yəni bilim, kimisə nişanıdır. Aha. Orada qəşəng süfrə açılıb. Əvvəl bir 5-6 cür yemək gələcək. Ondan sonra tort gələcək, tortun da acında meyvə gələcək. Aha, lap axırda meyvə gəlir. Lap axırda meyvə gəlir. Ancaq əslində qalanda bu meyvə yeməkdən 2 saat əvvəl yeməlidir. Onda da yillər deyirlər meyvədən köpdüm. Onu yeməkdən 2 saat əvvəl yeməliydi axı. Aha. Onda ona köpmə verməyəcəkdi. Yəni həzm yolunu açacaqdı, həzm yolunu yaxşılaşdıracaqdı. Elə içkilər var ki, bizim milli içkilərimizdir. Və bu içkilər bizə elə dədə-babadan gəlmə və bir çox yeməklərdə istifadə etdiyimiz içkilərdən biridir. Məsələn, alma sirkəsi, məsələn, abqora. Bəli. Bunların orqanizmə çox adam yanlış anlayır ki, məsələn, bunlar mənə köp verir, bunlar mənə çox mənfi təsir göstərir. Amma əslində, mənə elə gəlir ki, bir çox xəstəliklərin müalicəsində alma sirkəsindən istifadə edirlər. Abqoradan da elə alma sirkəsində də, məsələn, yüksək təzyiqin müalicəsində istifadə olunur. Məsələn, ümumiyyətlə, biz bütün xəstələrə məsləhət görürük ki, səhərlər, bayaq dedim, alma sirkəsini bir stakan suya qatıb içsinlər. İndi abqora biraz turşuluğu daha çoxdur. O delikatesə çevrilib, yəni onu tapmaq mümkün deyil. Çünki abqoranı düzəldən adamlar yoxdur. Bəli. Mən görmüşəm, Allah öyle nənəzə rəhmət eləsin, nənəm rəhmətli abqora düzəldirdi. Ancaq biz heç hansımız ondan öyrənmədik ki, nənə bunu necə düzəldirsən deyək. Və elə də nənəm rəhmətə gedəndən sonra onu düzəltmək heç kəs bacarmır. Yəni, bir çox yerlərdə belədir ki, müasir gənclər belə çətin işlərə baş qoşmurlar. Sadəcə olaraq özlərini yormaq istəmirlər. Bir dənə də bizim o azərbaycanlıların o içkisidir də, reyhan şərbəti düzəldirlər. Reyhan şərbəti çox faydalıdır. Maqneziumla zəngin. Reyhana, bilirsiniz, qədim şərqdə buna patişahların bitkisi deyirdilər. Və belə hesab eləyirdilər ki, reyhan istifadə eləyən adam qocalmır. Ona görə o patişahlar istifadə eləyirdilər ki, qocalmasın. Və həqiqətən də reyhanda antioksidantlarla zəngindir reyhan tərkibi. Ona görə də antioksidantlar orqanizmdə gedən qocalma proseslərini ləngidir. Və bunu əlavədə reyhan özü də köp əleyhinə təsir göstərir. Və yaxşı olar ki, reyhanı belə qazana töküb kompot kimi pişirmək lazım deyil. Reyhanı məsələn bir qaba qoydun və üzərinə qaynar su əlavə elədin. Və yaxşı olar ki, köp əleyhinə daha yaxşı təsir eləsin deyə, həm də gözəl ətri olsun deyə, ora bir 5-6 dənə hil, bir qaşıq kişniş toxumu tökürsən, çox faydalı bir içki olacaq və bütün, bax, bu isti havalarda sərinləşdirici içkidir. Ondan istifadə eləmək həm də susuzluğu yatırdır. Ən gözəl sərinləşdirici içkidir bu. Mən indi yeməklərimdən məlumat vermək istəyirəm. Deməli, börək hazırladım. Börək hazırlaması üçün qat-qat xəmirin içərisinə qiymə qoyduq. Qiymə də soğanlı, biberli, duz, istiot, ədviyyatlardan istədiyinizi elə Sadıq müəllim dediyi kimi hil də istəsəz əlavə eləyə bilərsiniz. Muskat cevizindən də istəsəz əlavə eləyə bilərsiniz. Yəni, artıq zövqə uyğundur, zövqdən asılı. Burada zirazi hazırlayıram. Zirazi hazırlayanda, burada bax, babaya fikir verin, burada belə zəif, azaz partlamalar olur. Bütün bunlar nədən irəli gəlir? Çünki mən püreni hazırlayan kimi təzə-təzə püredən bunu hazırladım. Çalışın püreni hazırlayandan sonra onu bir müddət soyducuda saxlayın. Soyducuda saxladıqdan sonra, o biraz köhnəldikdən sonra, bayatlaşdıqdan sonra onu qəşən bax belə əlinizdə soğuq suyundan, soğuq suya ehtiyac da olmur oyuna, yayırsınız əlinizdə və daha sonra onun içərisinə əlavə edirsiniz qiymə, sadə qovrulmuş qiymə, kotlet formasına gətirib belə yağda qızardırsınız. Çox gözəl olur, çox dadlı olur, uşaqların çox sevdiyi bir məhsul olur bu. Həqiqətən də fərqli bir məhsuldur. Sadıq müəllim, nə yaxşı ki, bugün gəldiniz. Nə yaxşı ki, biz bugün məhz bu mövzuya toxunduq. Sonda isə sizdə bir axsaqqal olaraq. Çünki bizim hər zaman, biz gənclərin hər zaman nə olur olsun, dünya aləmi bir olsa da, fərq yoxdur, bizim hər zaman axsaqqal söhbətinə, axsaqqal məsləhətinə ehtiyacımız var.
Və nə qədər ki onlar bizə deyirdilər ki, ya, indi də. Abala soyuq suyu çox içmə. Abala çox isti içmə. Çox isti yemə. Bəli. Bütün bunları onlar bizə bir irad olsun deyə demirdilər. Onlar bizə, mən bütün bunları oxuduqca görürəm ki, hə, doğrudan deyə, o vaxtı nənəm mənə deyirdi ki, soğuq suyu o qədər içmə birdən-birə, boğazına çəkmə onu, boğaz yoluna, udlaq yoluna, mədəyə, daha sonra bu səndə gələcəkdə böyük problemlərə səbəb ola bilər. Bütün bunları anlamırdım, amma sonradan oxuduqca görürsən ki, bəli, hər bir sözdə bir hikmət var. Bayaq ki, bir o qora barəsində bir söz dediniz. Doğrudan da indi gənclərdə bu böyük bir problemdir ki, yaşlı nəsildən çox şey öyrənmək istəmirik. Öyrənməyiblər. Və elə bilir ki, biz hər bir şeyi yaxşı bilirik və o artıq keçmişdə qaldı. O sovet dövründə, o keçmişdə. Xeyr, o hər zaman var, olacaqdır və bunları öyrənməliyik. Bəli, düz. Sonda məsləhət olaraq, nə məsləhət verirsiniz? Bax, biz gənclərə, sizi izləyənlərə. Mən həmişə məsləhət verirəm. İndi mənim məsləhətim, həkimin məsləhəti nə olacaq? Düzgün qidalanın. Sağlam qalın. Sağlam qidalanın, sağlam qidalanın. Məsələn, yemək nə qaynar, nə də soyuq olmamalıdır. Yemək orta temperaturda olmalıdır. Məsələn, deyək ki, bu isti havalarda, məsələn, bir yerə gedən kimi və yaxud da ki, bir marketdə bir də mənə soyuducudan su verir. Və isti orqanizmə, məsələn, o isti mədəmizə soyuq suyu tökürük. Aha. Və yaxud, məsələn, deyək ki, bir yerə gedirik, isti-isti bilsə, birisi deyək ki, mən çayı qaynar içirəm. Axı, o qaynar çay, deyək ki, mədəni yandırır və xəstəliklər əmələ gətirə bilər. Ona görə də yeməyinə fəsadlar törədir, bəli. İndi bilmirik, axı, cavan olanda bilmirik də nə törədəcək. Ona görə də, yəni, bunlara fikir verin. Bir məsləhətim də var ki, energetik içkilərdən uzaq olun. Qazlı, şirin qazlı, rəngli içkilərdən uzaq olun. Bir də mən ne üçünsə şirniyyatı sevmirəm və heç kəsə də onu məsləhət görmürəm. Mən şirniyyatı özüm üçün hazırlayıram. Çiğ şirniyyat. Müxtəlif ədvalardan və ləpələrdən mən çiğ şirniyyat hazırlayıram. İndi qismət olsa bir dəfə görüşəndə sizi də qonaq eləyərəm. İnşallah, inşallah. Böyük məmuniyyətlə öz də qonşu kənddənə mən gələcəm. Gəlin, qonağım ola bilərsiniz. Çox-çox üzr istəyirəm bu sağlama görə. Neçə yaşınız var? 55. Maşallah, maşallah. Və bu yaşda sağlam qidalanma düsturu olaraq əsas nələri vurğulamaq istəyirsiniz? Bax, bilirsiniz, bu virus dövründə məndən soruşurlar ki, doktor, necə eləyirsiniz ki, siz qorxmursunuz da bu virustan? Mənim şey deyim ki, birinci növbədə mən hamıya məsləhət görürüm ki, çalışın immunitetiniz möhkəm olsun da. İmmunitetiniz möhkəm olsa, virus sizə yaxın gəlməyəcək. Təkcə bu COVID-19 yox, ümumiyyətlə, heç bir virus sizə yaxın gəlməyəcək. Yaxud gəlmiş olsa da onu yüngül keçirəcək. Bəli. Necə eləyək ki, immunitetimiz möhkəm olsun? Mən deyirim ki, biz bunu həmişə deyirik ki, qara zirə immuniteti gücləndirən ən birinci vasitədir. Qidaya fikir vermək lazımdır. Nə deyirsiniz ona? Fast food yeməklər yemeyin, ayaqüstü yeməklər yemeyin. Ondan sonra energetik içkilər içməyin, sigaret çəkməyin, alkohol istifadə eləməyin, şirniyyatdan uzaq olun. Şirniyyat bilirsiniz nədir? Bir var ki, mən bunu gördüm ki, burada usta bunu hazırladı. Bir də var. Mən də bir dişdəm yedim. Bir də var ki, mağazaya gedirsən, şirniyyat addəlində o qədər şirniyyat var. Çox şirniyyat növləri var və onları da yavaş-yavaş... Bir şəkər buranı noruzdan noruza yiyirdik də. İndi il boyu rəngli şey, yaşıl şəkər bura, qırmızı şəkər bura, şikolatlı şəkər bura. Odur ki, ən yaxsı, sağlam qidalana, sağlam yaşayaq, sağlam bədəndə də sağlam ruh olar. Təşəkkürlər, Sadıq mənim. Çox sağ olun gəldiyiniz üçün. Dostlar, özünüzdən müqayyət olun, sağlam qidalanın, özünüzü yaxşı baxın. Anamın yeməyindən yoxdur verilişini izləyə bilməmişsiniz, oradakı maraqlı anları qaçırmışsınız, o zaman Xəzər Media YouTube kanalına abunə olun və verilişimizi rahat-rahat izləyin.